Bəli, bəs Momun morqada aydın yedirməsə qarın əyləş dəsməmiş. Momu ayda da biliyoruz. Bələ kərəm ki, ayda baş biliyoruz, bəd Momu xər cavabı xudet də bilir. Hava ayda niyətə. Momu, ayda taş biliyoruz. Ayda taş biliyoruz, Momu xudet də razi bəd, xudet də bilir. Bəsə Momu şər məktəyə mazın bir idiyəs ayda niyə nədəm də. يوم الوداع الحب ضاع ضاع والقلب حس بضياع يوم الوداع يوم الوداع يوم الوداع